MDB ölçelerinin vahid hava hücumundan müdafiye sistemi, pilotsuz uçan aparatlarla mübarizə vasitələri ilə gücləndiriləcək. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bunu Rusiya hava hücumundan müdafiye qüvvələrinin komandanı General Leytenant Yuri Grekov deyib. O, MDB'nin hava hücumundan müdafiye birləşmiş sisteminin inkişafı çərçivəsində normativ hüquqi bazanın gələcəkdə işlənməsinin, eləcə də bu sahədə kadr hazırlığının həyata keçirilməsinin planlaşdırıldığını bildirib. Grekov birləşmiş sistemdəki qüvvələrin növbəti məşqinin 2022-ci ildə keçiriləcəyini bəyan edib. Qeyd edək ki, MDB ölkələrinin hava hücumundan müdafiye birləşmiş sisteminə Ermənistan, Rusiya, Belarus, Qazaxıstan, Qırğızıstan, Tacikistan və Özbəkistan daxildir.